Halk artisti Arif Quliyev günden güne programında konak olup, aktör teatrdan getmeyinden bahsedip. Arif Quliyev, teatrda işlemeyi istemirsiz sualına belə cevap verip. Təbidir ki, insan her yaşta teatrda işlemek isteyir. Ama her şeyin vaxtı var. Bu uzana da bilər. Mən də 70-80 yaşıma qədər otursam, bu cavanlar nə olsun? 6 ildir təqaüdə çıxmışam. Hər zaman fikirləşirdim ki, mən də vaxtında gedim. Teatra yenilər gəlsin. Yeni nəfəsə ehtiyac var.